Sən bilə-bilə öz qızını odun alovun içine atırsan. Bugün sabah Orxan her şeyi hatırlayacak. Ve onun ilk aktardığı adam Səbinə olmayacak, Bahar olacak. Bu adam Səbinəyə karşı bir defa səhv hərəkət eləyib de. Ne bilirsən ki, bu yine eləməyəcək bunu? Bilmirəm, bilmirəm. Cahan söz verdi. Cahan dedi ki, bir de imkan vermərəm belə şey tekrar olsun. Cahan dedi, sən de inandın, hə? Cahan öz oğlunu pisləyən deyil de, tərifləyəcək elbette ki. Mənə yandırıb yaxan sənsən, sən öz kızının qədrini bilmirsən. Buna bax, dünənki cücə mənə ağlı öyrədir. Göz Səbinə evde oturup ne olacak ki? Ha? Evde oldu ya er evinde orada, Orxanın evinde. Onsuz da bütün günü bitip kalıp da orada. Böyle hiç olmasa Orxan da üzü gözü öyrəşər ona. O atıların bir sözü var. Gözden uzak, könülden irak. Mənim düz geldi, gelmedi atılar sözü. O sen dediğin atalar sözü hamı için keçerli değil. Bəzən gözden uzak elə könüldən daha yaxın olur. Ona göre de sen her atalar sözüne inanıp öz kızını bədbəxt eləmə. Her halde biz böylerin sözüne bakıp xeyir tapmışıq. Səbinə için de en düzü elə budur. Mən baxıram ki, mənim nesil deməyimin mənası da yoxdur. Hı. Sən öz qərarını vermişsən. İndi güya məndən burada məsləhətləşirsən. Ne olur bayana? Deyəsən, kızın yenə mənə görə qırğın salır, ha?